Fövqəladə Hallar Nazirliyinin 112 və Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzindən müraciət edən bir qadın mənzildə bağlı qapı arxasında qalan qızının onun çağırışlarına cavab vermədiyini bildirir. Viqaz onlayn xəbər agentliyinə istinadən xəbər verir ki, dərhal əraziyə polis, təcili tibbi yardım əməkdaşları və xilas edicilər cəlb olunub. Hadisə yerinə müdaxilə edilib, xilas edicilər xüsusi alət və avadanlıqların köməkliyi ilə qapını açıblar. Mənzilə daxil olan ananı qızı NG oğlan dostu ilə qarşılayıb. Qız oğlan dostunu və şam yeməyinə dəvət etdiyini bildirib. Gənclərin hərəkətləri polis əməkdaşlarında müəyyən şübhələr yaratdığından onlar polis orqanına aparılıblar.